Hansı mövzunu oynayacağıq? Paytaxtlar. Olsun paytaxtlar. Nahid, 45 saniyeniz var. İtalyanın paytaxtı hansı şəhərdir? Düzdür. Tehran şəhəri hansı dövlətin paytaxtıdır? Düzdür. Rusiyanın paytaxtı Moskva. Hansı şəhərdir? Düzdür. Hansı şəhər Türkiyənin paytaxtıdır? Düzdür. Tokyo şəhəri Japonya. Hansı dövlətin? Düzdür. Hansı şəhər Argentinanın Buenos paytaxtıdır? Aires. Düzdür. Hansı dövlətin paytaxtı Norveç. Oslo adlanır? Düzdür. Müasir dövrün ikinci olimpiya oyunları hansı şəhərdə keçirilmişdir? Pas. Paris. Seul şəhəri hansı dövlətin paytaxtıdır? Düzdür. Hansı şəhər Vyetnamın paytaxtıdır? Düzdür. Hindistanın paytaxtı Dehli, hansı şəhərdir? Dehli. Düzdür. Kanberra hansı dövlətin paytaxtıdır? Avstraliya. Düzdür. Slovenyanın paytaxtı hansı Ljubljana. Şəhərdir? Düzdür. Tripoli hansı dövlətin Livia. Paytaxtıdır? Düzdür. Boliviyanın paytaxtı hansı La Paz. Şəhərdir? Düzdür. Yaunde hansı dövlətin paytaxtıdır? Kamerun. Düzdür. Fijinin paytaxtı hansı Suva. Şəhərdir? Düzdür. Mükemmel. Balakəndən gəlmiş Nahid indiyə kimi rekord göstərici nümayiş elətdirdi. 16 suala düzgün cavab verdi. Bravo sizə Nahid.